hoş geldiniz. Maksimama Sarıklıklar Respublikan hayatında ünlü tarihte kimi dayan. Azerbaycan-Türkiye alaygalarının esası halkımızın ümumilli lideri Heydər Əliyev münasibətlərimiz bir millət, iki dövlət səviyyəsində yüksəlmiş. Ötən dövrdə ölkə Muxtar Respublikasının mühüm yeri vardır. Xüsusilə Muxtar Respublika ilə qardaş ölkəsi xidmət keçib. Eyni zamanda ordu birləşmə hissələrinin ərzaq, geyim, əşya, texnika, tibbi hava